Akali Grup şirkətinin 4 aydır maaşını ala bilməyən 30'a yaxın işçisi bugün 15 Mart tarixində Marinoli meriyası qarşısında toplaşaraq etiraz aksiyası keçiriblər. Bu işçiləri meriya qarşısında keçirdikləri ilk aksiya deyil. Onlar bundan əvvəl 4 Mart tarixində də meriya qarşısında aksiya keçirmişdilər. O zaman şirkət nümayəndələri qeyd etmişdilər ki, maaşları bir həftə ərzində ödəyəcəklər. Amma işçilərin bir qisminin maaşları hələ də köçürülməyib. Akali Grup şirkətinin işçiləri müsahibə verməkdən imtina etsələr də Marinoli radiosu ilə söhbətləri zamanı bildirdi. Ki, onlar yenə də maaşlarının hamısını ala bilməyiblər. Belə ki, yalnız noyabr ayında qalan az miqdarda maaşları köçürülüb. Buna görə də bugün meriyə qarşısına toplaşıblar və meriyə nümayəndələri ilə görüş keçiriblər. İşçilərin sözlərinə görə onlardan yenə də gözləmələri xahiş olunub. Onlar artıq nə edəcəklərini bilmirlər. Görüşdə Akali Qrupun layihə koordinatoru Elvin Cəlilov da iştirak edirdi. O müsahibə verməkdən imtina etdi. O işçilərlə söhbət zamanı yenə də bir həftə möhlət istəyib və maaşların bir həftəyə ödəniləcəyini deyib. Qeyd edək ki, Marinoli'də kanalizasiya və su təhsizatı sisteminin çəkilməsini Gürsanın Birləşmiş Su Təhsizatı Şirkəti həyata keçirir. Azərbaycan şirkəti Akali Qrup Birləşmiş Su Təhsizatı Şirkəti ilə müqavilə bağlayıb. Marinol və Bolins bələdiyyələrində yeni su xəttinin çəkilməsi və kanalizasiya sisteminin yenidən qurulması işləri həyata keçirilir. Layihənin şəhər xidmətinin yaxşılaşdırılması üzrə sərmayə proqramı çərçivəsində Asiya İnkişaf Bankı maliyyələşdirir və layihənin dəyəri 55 milyon 940 min 22 dollardır. Marinoli'də və bələdiyyənin kəndlərində yaşayan 35.200 nəfər sakinin stabil içməli su ilə təmin edilməsi məhz bu infrastruktur layihəsindən asılıdır.